Baku Press AS saytında gedən özünü ikinci Allah adlandıran kimdir yazısı bugün ölkə mətbuatının gündəmini zəbt edib. Hazırladığımız video reportaj maraq doğurub. Xatırladım ki, bugün Lerik rayon icra hakimiyyəti unikal orqa açıqlamasında bildirib ki, güya ki bu məsələdən bugün hali olublar. Sabah məsələ araşdırılıb dayandırılacaq. Qeyd edim ki, düz il yarım bundan qabaq, 23 may 2017-ci ildə Astarada Allaha meydan oxuyan kimdir başlıqlı yazı dərc etmişdik. Bu məsələ ilə bağlı ilk öncə biz Astarada olarkən dedilər ki, Məmməd Safa Lerikin Kago kəndindədir. Məsələ ilə bağlı ilk əvvəl Astara rayon icra hakimiyyətinə üst tutduq. Bizə dedilər ki, icra başçısı sizi qəbul edə bilməyəcək. Üst tutduq Astara rayon polis şöbəsinə. Gəlişimizin məqsədini deyib rəisin qəbuluna düşdük. Qeyd elədim ki, bu cür fırıldaqçı mollanı ifşa etmək üçün araşdırma aparmışıq. Bizə əməliyyat qrupası lazımdır. Yəqin ki, bundan məlumatınız yoxdur. Sabiq rəis Adil Həsənov isə yarı zarafat, yarı gerçək istehza ilə mənə dedi. Sizin işiniz gücünüz yoxdur. Sizi bura kim yönləndirib? Neynirsiz əməliyyat qrupasını? Ümumiyyətlə, bu jurnalist sənəti kimə lazımdır? Bu sənətə son qoyulmalıdır. Onsuz bir-bir sizi tutacaqlar. Siz lazımsız bir sənətlə məşğulsuz. İcra hakimiyyətində olmuşsuz. Məlumatım var. Başçı bilirsiniz sizi niyə qəbul etmədi? Çünki başçı jurnalistikaya boş sənət kimi baxır. Ona vaxt sərf etməyə vaxtı yoxdur. Qaldı ki, Məmməd Səfaya biz də onun fəaliyyətindən xəbərdarıq. Amma Məmməd Səfanın knopkaları yuxarı yerlərdən idarə olunur. Başınız ağrıyar. Sizə də məsləhətdir ki, başınızı ağrıtmayın. Qeyd etdim ki, cənab rəis, jurnalist 4-cü hakimiyyət deməkdir və hər zaman dövlətçiliyimizə xidmət edən bir peşə olub. Tarixən bizim çox dəyərli jurnalistlərimiz olub, şəhid, qəhrəman jurnalistlərimiz olub. Əflatun Amaşov gözəl dedi ki, mətbuatın muzeyi yaradılmalıdır. Ulu öndərimiz Heydər Əliyev qeyd etmişdi ki, mətbuat mənim görmədiyimi göstərməli, eşitmədiyimi eşitdirməlidir. Biz də elə bildik ki, siz Məmməd Səfanı görmürsünüz, göstərmək istədik. Adil müəllim isə hansı səbəblərdənsə Məmməd Səfanın dostu çıxdı. Biz isə bu Məmməd Səfa adlı kabusun əmlaklarını, hansı knopkalarla idarə olunmasını cənab nazirin nəzarəti ilə araşdırılmasını istəyirdik. Dini qurumlarla, iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlıya da yazımızla müraciət etmişdik. Bir sözlə, həmin vaxtda yazı gündəmdə idi. Onlar da nədənsə Məmməd Səfanı görmək istəmədilər. Nəticədə Məmməd Səfa bizi məhkəməyə verdi. Güya biz onun şərəf ləyaqətini tapdamışıq. Adil Həsənovun dediyi knopkalar Sumqayıt Şəhər Məhkəməsi, Sumqayıt Apellyasiya Məhkəməsində də işlədi. Araşdırma apardığımız vaxt Məmməd Səfa Məmmədovun 2013-cü il Prezident AS saytında müraciəti qarşımıza çıxdı. Burada da şok olduq. Məmməd Səfa güya ki, kəndin mollası kimi regionların sosial-iqtisadi inkişafı ilə bağlı Prezidentə müraciət və təşəkkür edir. Bu da bir qırağa. Bu cür rəsmi saytda bu ön planda verilmişdi. Axı, Məmməd Səfa nə molla kimi molladır, nə seyid kimi seyid. Nə də savadı yoxdur ki, bu barədə müraciət edə bilsin. Kişi həccə gedib, hacı olub. Tülkü də həccə gedir, nə olsun? Əlqərəz, burdan da məlumdur ki, Məmməd Səfanın knopkaları hardan işləyir. Prezidenti belə saxta adamlarla nüfuzdan salmayın. Necə olur, prezident seçkilərində 50 rayonda sosial sorğu apardıq, prezidentə müraciət və təşəkkür etdik, bu sayta göndərdik. Bizim müraciət dərc olunmadı. Biz bir qırağa, ziyalı, alimin müraciətini bu saytda güclə tapırıq. Mən bir şeyə heyfsənirəm ki, iki universitet bitirmiş bir jurnalisti az qala məcbur edirdilər ki, cahilliyi tərənnüm edən bir cindardan üzr istəsin. Doğrusu, nə Astara, nə Lerik rayonunun tam doğru açıqlamasına inanmırıq. Çünki aşıq gördüyün çağırar. Tədbir görülsəydi, il yarımda görülərdi. Odur ki, üzümüzü cənab prezidentə və birinci xanıma tutub deyirik,
bu cür din adı altında fırıldaqla məşğul olanların qarşısı alınsın və ciddi araşdırılsın. Çünki bu cür insanlar dinimizə və dövlətimizə ləkədir.